Ağstafada Azərbaycan ordusunun Laçın rayonunda üzərinə qaya parçası düşməsi nəticəsində şəhid olan hərbi qulluqçusu 20 yaşlı Əliyev Tahir Çingizoğlu ilə vida mərasimi keçirilib. Şəhidin Ağstafa rayon Xətai kəndində yaşayan ailəsinin evində keçirilən mərasimdə şəhidin ailə üzvləri ilə yanaşı dostları, yaxınları, şəhid ailələri, döyüş yoldaşları, qazilər, hüquq mühafizə orqanlarının əməkdaşları, rəsmi şəxslər və ictimaiyyət nümayəndələri iştirak ediblər. Çox vaxtından hərbiçi olmaq istəyirdim. Ya da kolejde de kurtardı dedi yok. Mutlak gitmeliyim. Çünkü institutta düşürdü. Bir hərbi seçti, hərbiye de gitti. Kardeşimle fəxr edirəm. Çünkü o vətən uğrunda şəhid olub. Vida mərasimi başa çatdıqdan sonra şəhidin cənazəsi Yenigün kənd qəbristanlığında olan şəhidlər xiyabanında torpağa tapşırılıb. Şəhidimizin tabutunun büküldüyü üç rəngli dövlət bayrağımız şəhidimizin atasına təqdim edilib. Qeyd edək ki, Tahir Əliyev ailənin böyük övladı idi. Allah rəhmət eləsin. Vasif Vaqifoğlu, Rəşad Əli İskəndarov, Səbinə Siyablı, Space Xəbər, Ağstafa.